Abbasxan. Abbasxan bəyin bu yaxınlarda bir oğul övladı dünyaya gəlir. Bu münasibətlə onu təbrik edirəm və oğluna həsr etdiyi şeiri sizin diqqətinizə çatdırıram. Nur içində doğdun sən ay oğul balam, sənin gülüşünlə işıqlandı aləm. Səmanın ulduzu sanki enib yerə, sənin gözlərində parla yuxularım. Kiçik əllərinlə tutdun ümidimi, sən gələndən bəri dəyişdi günüm. Sevincdən ağlayan atanın baxışı, ürəklə yazdı taleyin ünü. Ana nəfəsində min dua gizli, səni qucaqlayır məhəbbət izli. Sənin gəlişinə bahar açıldı, qəlbimdə bahardır, artıq daimdir. Adınla çağırdım səadətimi, Şəhroz xan, adın nurdur, əcəmi. Hər səslənişində bir ümid var, hər addımında səninlə var. Beşikdə yatırkən mələklər üstə, pərvaz çəkər yuxuların göyə. Qoy heç bir zaman kədər toxunmasın sənin gülüşünə, qəlbinə, gözə. Yolun daim açıq, ulduzlar dolu. Cəsur və dürüst ol, oğul, mənim qulum. Bil ki, atanın qəlbi səninlə döyünər. Hər an, hər nəfəsdə səninlə böyüyər. Oynadığın hər torpaq bir səhnə, gül açsın ayağın basdığı yerdə. Sənə olan sevgim ölçülməz sonsuz. Məğrur bir atasan, Abbas doyumsuz. Ey həyatın mənası, ruhumun nidası. Şəhruzun gül açdı, ömrümün baharı. Ən gözəl nəğməm sən oldun bugün. Səni sevirəm oğlum, bütün canımla dün. Səsləndirdi Yaqub Mustafa.